Salam, değerli izleyicilerim. Yeni bir günde hoş gördük sizi. Səliqəli bir mənzildeyim. Bu mənzili göstereceğim size. Satılır, təcili satılır. Mənzilimiz yerleşir Həsən Əliyev küçəsində. Həsən Əliyev küçəsindən bu Tiblis prospekti gibi Birləşmə qovşağına çata-çatda yeni bir tikili binadır. 19 mərtəbəlidir. Biz 17. mərtəbəsindeyim bu binanın. Burada bir özelliği var. Bu blokda biraz indi belə deyir də VIP yeri. Niyə görə VIP yeri? İki otaqdan iki mənzili ibarətdir. Yəni liftdən çıxırsan bir mənzil, iki mənzil. Üçüncü, dördüncü, beşinci mənzil bu blokda yoxdur. Amma binanın özündə başqa bloklarda bu dediyim, yəni 4-5 mənzilli evlər var. Keçək mənzilin içinə. Mənzilimiz 4 otaqdan ibarətdir. 150 kvadratdır. Qaz və kopça var. Biz mənzilin zalındayıq. Mən danışdıqca siz baxın zala, xahiş edək bizim kameraman qardaşımızdan sizə göstərsin bütün zalı. Səliqəli evdir dediğim kimi, təmirli, səliqəli və evdə gördüyünüz hər bir əşya ev satılanda qalacaq evdə. Məsəl üçün, yumşaq mebel dəsti 22 min manata müəllim alıb, gətirib, özdə liftdə də yerləşmir. Çox belə əzab-əziyyətlə qaldırıblar. 17-ci mərtəbə çiyində nə qaldırmaq, kravat zadır bilə bilmir. Çox mənzərəni göstərək. Keçək mənzərəyə, bir taş pəncərə düzəldiblər. Baxın, belə bir kəsmə. Balkona gəlin çıxaq. Sid dəniz mənzərəsinə feyziyab edək səhər-səhər. Baxın mənzərəsinə. Birbaşa dənizə baxır. İnqilabda olan villalar görsənir. Yəni adamın ürəyi açılır baxanda mənzərəni seyr edəndə. Bu da Həsən Əliyev küçəsidir. Bu yolun sonuna gedib Tiblisə birləşir. Podrobnu dəqiqliyi ilə hər şeyi sizə göstərirəm ki bir qaranlıq bir şey, bir sual yaranmasın sizdə əziz izləyicilər. Keçək o birisi otaqlara. Koridorudur mənzilimizin, oradan girisi, girəndə sağda şıqab, solda əyləşmək üçün, əhqabı giymək üçün belə bir bufik var. Ümumi hamamı göstərdim sizə. Buyurun, baxın. Mənzilin yeri parakətdir. Döşəməsi, divar kağızları da belə bağlatıdır. Keçək yataq otağına, buyurun. Bu yataq otağında da yumşaq dəst qalacaq. Baxın, zəhmət olmasa, aboylara, tavana, işləmələrə. Dediyim kimi, səliqəli evdir. Yəni, xoşa gəlimli evdir, belə deyək. Yəni, girsən, içəri gözən, gir, bir səliqə var, bir abu, hava qəşəngdir. Burada yataq otağının umumi bir hamam otağı var. Burayla tanış olun. Maraqlısı odur ki, yataq otağının baxışı da dənizə baxır. Yəni səhər-səhər üz istəyən durduğun yuxudan bir dənə əsniyə-əsniyə dənizə baxırsan, sabahın xeyir Bakı. Gör necədir. Keçək növbəti yataq otağına. Bu otaq da yataq otağıdır. Bu otaqla tanış olaq. Uşaq yataq otağı belə deyək. Görsünüz səri gəldi maşallah. Görün burada nə var? Çox maraqlı yerlərdir. Megafondakı yerlərə oxşuyur. Bu otağın da balkonu var. Bu balkonu da sizə göstərdim. Buyurun, gəlin.
Bu binanın ən maraqlı tərəfi odur ki, dəyərli izləyicilər, qabağında dövlət obyekti var. Yəni burada bina tikilmək və qarşısı kəsilmə ehtimalı yoxdur. Özünüz görürsünüz. O neyse hospitaldır. Yadıma sala bilmədim indi. Amma yadımda idi, dilimin ucunda idi. Dövlət hospitalı məsələn. Videonun sonuna qədər yadıma düşsə sizə deyəcəm. Qapımı bağlayaq. Keçir o bir səhv otağına. Buyurun bu otaqla tanış olun. Bu da dediğim kimi səliqəli, səhmanlı, belə uyutlu, abu havalı bir otağıdır. Bu otağın da balkonu var. Və bu otaqda olan əşyalar satılarkən qalacaq. Özəl əşyalar götürəcək. Yəni özəl dedikdə servantı içində qab, rumka, belə şeylərdə. Yəni o hamının evində olur, analar, bacılar yığırıb. Ondan demək istəyirəm. Bir daha mən sizə haraları göstərdim. Mətbəx. Mətbəx. Keçir mətbəxə. Mətbəxi sizə göstərəcəm. Sandı. Mariyanın. Çörək verdim, gəlin aldım, dınlaş. Taxışda bu, əgər bu işimiz alınmasa, metolan qabağında işləyə bilərik. Bir dəqiqə üzülsəm, mən saxlayamadım, bir dənə mətbəxdən xarş eləyək, keçir mətbəxi də sizə görsədim. Buyurun, keçir mətbəxə, mətbəximiz boşaldı. Burada tərəzi, hara gedirəm, tərəzi var, maşallah. Mətbəxə baxır, dəmət olmasa, belə bir səliqəli mətbəxdir. Yəni, demirəm ki, yəni mətbəx belə partdi, italyans kimi mebel yox. Solid bir mətbəxdir. Yığıblar, səliqələ yaradıblar. Amma, deyimsək, ucuz da bir mətbəx deyil, əzizləyicilər. Buradan da balkon var. O balkonu da çıxaq, göstərim sizə. Buyurun. Baxın. Kombi, kondisioner və burada paltar qurutmaq üçün təmir. Demişdim sizə ki, yadıma düşəndə deyəcəm, yadıma düşdü. Hərbi hospitaldır bu. Hərbi hospitalın parkıdır və ona görə burada heç o bina tikməyəcəklər. Bina tikmədiklərinə görə də ön boyu bu baxışlar həmişə açıq olacaq. Yerə gəlmişkən sahibindən bir məlumat dör gəndim. Deyir, burada metod tikilir. Bir o baş, bir bu baş. Yəni, burada metod olacaq. Nəyəsə, bula gələcəyim. Layihələridir. Sadəcə kim alıb yaşasa, o deməkdir ki, onun üçün yaxşı olacaq. Mən sizə nə deyim? O, mən qapını ördüm. Əzizləyicilər, keçdiyi bunun qiymətindən. Qupça var, qaz da var. Əyləşək 2 dəqiqə, biz böyük danışaq. Qazı var, qupçası var. Qiyməti 200 min dollar satır. Manata çevirəndə 340 min manat edir. Əşyalar da içində qalmaq şərti ilə. Özəl əşyalar götürüləcək, məsələn, pişik, özəl əşya, da bu indi yerdə evə qoymazlar. Belə bir şeylər görür, amma qalan hamısı yumuşaq dəstək alacaq. Əgər bəyəndisə, buyurun, müraciət edeyim, sizə yardımcı olaraq necə lazımdır bu mənzili almaq üçün. Növbəti gözəl bir evdə çəkilişdə görüşərik. İzlədiyiniz üçün təşəkkür edirəm, sağ olun.